Ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentlik cəbhə boyu ərazilərdə top mərmisi, döyüş başlıqları, bombacıq aşkarlayıb. Daxil olan 27 çağırış əsasında aparılan əməliyyat axtarış tədbirləri zamanı bir 122 mm-lik top mərmisi, 2 mərminin döyüş başlığı, bir 9N-235 bombacığı, bir hərbi məqsədlər üçün istifadə olan meteoroloji radiopelengator, 24 partlamış mərmi qalıqları tapılıb. Agentliyin partlayış qrupu bir 9N-235 bombacığını zərərsizləşdirib, mina təhlükəsinə dair maarifləndirmə üzrə mütəxəssislər isə 42.777 mülki şəxs arasında mina təhlükəsizliyinə dair maarifləndirmə təbliğatı aparıb.